Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Çünki dayaq başlayıb. Cındırlara bax. Hələ təzə gələn cındıra bax. Nolar girsin. Bu vəziyyətdə girsin. İndi elə eləyim girməsin. Abi girmir. Ay yox, vəsə düzəldi. Demək ki, nəymiş? Demək ki, Septem götüymüş. Demək ki, Septem qız olmalıdır. Oyunun başlaması üçün Septem qız olmalıdır. Valla qız olduğundan da əmin deyilir. Ayda, bu xərtə. Mən deyirəm, Winchester mənliyidir. Məndə niyə oyundur, Onur? Qəşəs sual. Dak, kanalın adətinə görə yeni gələn salamlama eləyir. Kim verdisə qoşa tapancanı öpürəm, qoşa tapancam var. Davay, Mövlud. Introduction elə. Salamlama elə kiçik. Nətər edirlər. Nəm prosta, ürəyinə nətər gəlirsə, səmimi. Ayxə, mən hələ təzəyəm. Ay, hələ təzə nədir? Danış, salam, mənim adım filan kanala xoş gəlmişsiniz, filan oyun oynayırıq. Yanımdakılar filan da***lardır. Ay, mən neç deyirsən canım. Mag, Mag, davay onda sən. Dur, cənnəm ol. Mag, bugün Mag çox xeyrxalqdır, Mag bugün çox nəzakətlidir. Babaş, bəxtimi səndə yoxlayım, yoxsa sən də göndərəsən mənə. Olan dostlar, kim mən vurdur? Gecə saat 1-dir və biz burada 3 dalbay, 4 dalbay. Counter var, getməyin. Ya da gedin. Bir imkan vermədi, yazıq babaş danışsın. İndi başa düşdüm, niyə görürsün? Vaxtıdır salamlamağa, Counter'da. Ay bilə, mən niyə Counter'ın qavağını atıram özümə, hə? Babaşın dediyi kimi 4 dalbay. Dördümüzü yığışmışıq, left 4 oynayırıq, TT yoxdur, bəli 4-cü d***yib TT deyil. Ey, yolxan adamlardır. Haa, 4-cü adam bizə kanalda ilk dəfədir bizə qoşulan Mövluddur, Mövlud. Mövlud bəy bizim yaxşı dostumuzdur. Və Mövlud bəyin indi təzə kompüteri var. Bəli. Və Mövlud... İstəyirsən, iki qoşu tapanca. Allah, hanı? Sən o qoşa tapancağın mühəndizi biləsən. Gəy yuxarı çıx, gəy yuxarı çıx. Ora nətər çıxdınız? Bax burdan, tərəfdən. Mən götürürəm, bax mən biz götürürəm. Ay bilə. Ay bilə, ağlım danqlayta getdi. Babaş, gəl bura. Bu qatırdı və? Götür, burdan. Ala, siz ora nətər çıxdınız, millət, məni tək qoymayın. Qayıd ora, orada sənin içində qoşa tapanca var. Mən maçetə götürdüm prosto. Rəm maçetə istədim. Amma Signalizasiyan vurum. Yox, eləm. Dur gəlir. Yox, bu o maşınlardan demiş. Heyf. Oh, qoşa tapanca. Qoşa tapanca. Qoşa tapanca. Yeboy. Wow. Gülədlər. Wow. Siz yarxıdasınız, mən rüqə vaxtayım. Mənə hansı ara charger tutdu, xəbərim olmadı ha, yəni. Ala bu... Dying Light-dakı zombilərdən... Mən Hunter tutdu. Aha, mən də Jockey tutdu, babaşın düz qabağında. Babaş hara baxır? Babaş baxır ki, Septemə təcavüz eləyirlər. Və onu baxır, həzz alır. Həzz alır. Ala, başlayan kimi 7%-im vardı, bu nədir? Mən yenə görə zibir qablarını eşələmək istəyirəm hələdə. Sən öl. Dying Light-dan sonra nəsə zəif gedirəm. Özüm ölüm, istəyirəm bu zibir qabı üstə turlanım və kırışa çıxım prosto. Brat, siz bilirdiniz Dying Light-da maşınlar var. Bəl. Sürə bilirsən, hə. Bəldim. Malki görürsən, bəyək istəyirdi binaya çıxsın, üstündən hook atsın falan. Özü huku olmayan adam deyir ha ona. Aa, signalizasiya, qəşək. Etmə, etmə. Eləmə də, brat, eləmə. Yeee, signalizasiya.
Türkler demiş yaşasın. Mark. Mark'ı kaldıranı söylemişim. Maga can vurana da söylemiş ha. Maga bab şey hansa bir xeyir, hansa bir müsbət bir jest eləyənə söylemişəm bu oyunda. Mən də plus 1. Aa. Ay ay at. Belə oldu mən bax indi qaldıra bilərəm səni babaş. Fik, fik, fik saçım eləyərəm. Yaxşı. Ay sən gör gəl bu gör. Sus. Lə tapancanla döyüşür mən tavanla. Amma bu paltarı yecə öldürürlər. Joker var. Belindən, belindən. Bedem vur. Bax azım deyə bunu. 1% var idi. Alınmadı. Hadi gedin burdan ha. Gördünüz kimə görə uduruq bütün oyunları? Dur canımı burdan. Mən indi gəl qaldır. Hadi di. Mağ indi qəhrəman olur da bax sizi qaldıracam mən. Gözlə bir dəqiqə. Gözlə qaldırma səhtimə də bax. Ayda. Gəlirlər. Bak. Bir şey göstərmək istirdim prosto, neyse. Sən yaxşı şey göstərməzsən, göstərmə, brat, ay, lazım deyil. Ay, mırt bir şey. Ay, narat ol, onu qaldım. Molotov və güldələr. Brat, mənə şey lazımdır, Kalaşnik lazımdır mənə. Hə, onu tapsam mənə də özüm göstərsən. Aa, şartlar da var idi. Bu ilk mənə niyə demədir bu? Normal silah yoxdur burada. Əlimə almışam tuxtanı. Qrat aşağıda bayaq da aptiska var onu götürmüşsək. Tüpürdülər. Aa bura qutarırmış. Mən də belə. Nə tez də. Çünki sonuncu missiyada əvvəli asandır. Görsüz Mago birinci yerdə. Ala mən hələ ayılmamışam. Hansı oyundayam, hansı dünyadayam. Alın mən də demirəm. Alın mən eynən F-səf sallam. Başa düşsən, eynən F-səf sallam. Biz hazırda dünyanın koronadan sonraki halında oynayırız. Koronadan. Ha, koronadan sonraki halında belə bir şey qalsa. Dört nəfərlə. Biz bu dəqiqə... Biz bu dəqiqə Targovunun karantindən sonraki vəziyyətində gəlib oynayırıq. Fikir versən zombilərin əksəriyyəti oğlandı, kişidir. Geçer. Ay tüpürürlər. Ay. Brat. Sən də onları tüpürürlər. Sən də onları tüpür. Bəli. Ay bilə tank. Ay bilə tank. Sən öl tank. Sən öl tank. Mən qaçıram. Qaçıram deyib Mövlud düz ağzının içində. Mövludun göt ağzıma dəydi qaç oysa. Ay dilçi mənə apardı. Yenə də mən brat, yenə də mən. Tank mən mindi. Elə hiss elədim. Brat ağzından Mövludun götünün dadına baxmadı da sən yəni. Öldü o tank. Hər şeyin bir ilki var. Hər şey. Dadmir dadar falan. Oy. Katana göstər verəsən. Katana. Kız var orada deyəsən. Kızı get vur. Sen seversin. Bəli, bütün kızları maga saxlayırıq oyunda. Bu arada grupta memlər paylaşılmışdı. Kız Magnus'una kız tullananda, real hayatta tullanmayanda. Aa şey var burada, bıçak var. Harda. Güllə var o. Nice. Normal silah verin də, normal. Yox, normal silah. Oy internet. Nəsə pis gəlir. Oy internet. Siz də hiss elədiniz o səsi. Abla həmişə gəlməni tuturdu. Brat, bu oyunda hər hamının bir düşmanı var. Məndə dilçidir. Dilqəm, Dilko. Dilqəm. Bu adı yadımda. O, Hunter gəldi, yox Hunter. Babaşda jakey idi. Of. Hala bilmirəm hara atıram. Prosto fəzaya atıram. Mənim ekranım yem yaşıldı. Hala nə bilim uşağın qabanda prosto fəzadır. Fəzaya atıram gülləni. Ki bəlkə kiməsə dəydi.
Valla gitarı var burada. Mənə dəydi çox sağ. İynə vur, Məlod, iynə vur. Burada bir mövzu deyil. İşdiz onu. Gəndi la. Deyir Məlod'u sağaldı, niyə sağaldı Məlod'u? Aha, keçəməyəcəyim millət, biləsiniz. Yo, ışığı keçir. Ay, qurban lazımdır. Tövbe sifətinə. Gözlə, bir şey ölür də Məlod. Məlod vur. Can var, can var burada, can var. Uşaqlar, sizə demişəm da məndə bu... Bu da baxıb bir dənə. İndi bura nə mahnısı qoymaq lazımdır? Bayaqda bunu göstərmək istəyirdim. Gözə qabaqdan baxım. Ay, şökə, oxraş, oxraş, öl. Biraz can var burada. Allah, eyni vururam ki, təpik vurma ağzın üstündən. Bura can götür. Nə götürdü bu? Məlod, gəcən götür. Paxlamadı. İlişdim qaldı. Başqa kim götürdü can? Sən özü sağalt götürsən, yaxşı, səhv edəm. Yox, bura sən məncə götürdü. Məncə də sən sağalt, məncə də Məlod, sən sağalt özünü götürdü. Ama götür. Hunter, Hunter, Hunter. Və mənimiz. Mak qaqan səni qaldıracaq bura, narahat olma. Mak qaqan özünü sıxırlar küncdə, təcavüz edirlər. Əsus. Paltələmə. Canı şimdi götür də burada, bayaqdan bir günümüzə deyirdi, inşallah sən götürsən. Mən götürmədim. Mən götürdüm. Dayanayım, Məlod, sən canını doldurdun ki. Və canın niyə qızardı yenə? Hə, bıy, babaşın canıdır, babaşın canıdır. Babaşdı, babaşdı. Hə, gözlə, səhv saldım, pardon. Nice. Kalaş, M4 var. O qaşa. Hə, şükür, normal bir silah gəldi. Kimdir mənə deyən? Döşə. Vurmayın ha ben Uşan'ı. Allah dedim ben Uşan'ı vurmayayım. Allah! Gidelim detay yolumuza. Yalnız burada niye direkçik bunların? Gidelim de yedim. Oh, tabletka var yerde. Niye görmedin lan babaş? Allah. Hocam ben yedim burası. Sende adrenalin vardı. Ha, hepsi görün. Tüpren. Qaç. Qadaş var burada aşağılar. Amıqlar, gözəl amıqlar, gəlin. Safe zondu bura. Qaşı. Uyda, bir oyun şey can doldurmadan keçdim. Kimdə arxada qalan? Məlod. Mən. Ha, sən, ona ürəklə nə tədə, sən. İnsafın olsun, hə, elə də ürəklə, sən. Safe zone deyil bu, bura bu qapı açılmalıdır. Və indi gedib oranı bağlamalıyıq. Alarmı. Bura ən pis yerdi ba bura. Hətta sıçdıq. Sıçmadıq, yuxarıda snayper var kim istəyirsə. Kaş güllə də olardı. Burada vəbşə dayanmaq lazımdır əslində. Burada prosta davam eləmək lazımdır və burada bita var. Və qabaqda 2 dənə tank var. Tanka yalan deyirəm, garantiya vermirəm. Prosta 2 nəfər qorusun bizi də, biz maqla qaçırıq. Tank gələn kimi alovu deyin atıram. Ah, so. Mən qorumalısınız biriniz. Hunter. Aa, kömək eləyin. Hunter, gözlə. Məldə qaldırın. Hə, Məldə təcavüz edirlər. Ala, cındırı əhatə eləyir hər tərəfdən. Qabaqdan qoymurlar, qabaqdan dayanmırlar. Gəl Mak, sən qabağa, mən arxaya. Ayda, yürü, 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 yürü. Ay blə, posledi moment nətər tutdu məni. Amıq burda hara? Millət. Gəldik. Nə o tez qabağa, arxanca. Nə o çox arxadasan. Gəldim. Amıqlar hara getməliyik burdan sonra? Onu hələ də maaş kimi demədim. Cındıra bax, cındırara bax. Sarı çıxırsan, nə olsa.
Mən qabağa yol tapdım. Mag yerdə oxlar var. Ox mox bilmirəm bura. Onu bilirəm ki gəlməlisiniz bura. Mənim yanıma gəlməlisiniz. Gəlməlisiniz ey mən zombilər sıxıb burada. Ay bula. Gəldim, gəldim. Əsəb oldum ye. Sən öyle əsəb oldun. Mən yıxıblar ordan. Ağa bütün hamısı məni təcavüz elədilər burada. Adrenalindən vurdum, pilləkəndən sürüşdüm, yerə yıxıldım, təzdən yedilər. O, pox var burada. İstəsən. Dəqiq, yuxarı çıxmalıydı. Pox kim istəyir? Yox, yox, yuxarıda mən çıxdım, elədim hər şeyi. Siz yuxarı çıxın, mən evdəyəm, mən evdəyəm. Babaşka vaxtda. Babaşa var. Brat, hardan getmisiniz? Alaldı babaşka vaxtda. Millət arxadan nəsə gəlir və məni tutacaq, çünki canım azdır, yellənirəm. Ana qapı niyə bağlamıram mən? Çünki çünki hamı gəlməyib. Gəl, gəl. Babaş, qaqan səni xilas elədi, gördün yenə? Cındırara bax, canlarını doldururlar ki, kruq. Bəli, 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 bəli. Klaşım hələ də yoxdur, amma heç olmasa skar var. Hə, qapını bağlayın da, bax. Niyə bağlamışsınız qapını bəhə? Mən bağlamadım ki, jokey gəlsin. Of, maqın ağarır, maqın ağarır, muah! Çox yaxındır yerə qəmlər. Hə. Yaxındır. Bu bura baxmayın makardadır. Burada mak qaçır da nəsə. Burada baxmayın. Tanrı görəndə mak qaçır ha. Görsən necə ağlayıram. Bir dəfə də olsun vurmamışam. Abi tamam. Güzel qaldırmaq olmaz bura.